Salam, sabahınız xeyir olsun. İTV Xəbərin 8 buraxılışıyla efirdə Murad İbrahimoğludur. Əlahiddə Ümumqoşun Orduda növbəti taktiki xüsusi təlim keçirilib. Təlimin senarisinə uyğun olaraq pilotsuz uçuş aparatlarından və digər kəşfiyyat vasitələrindən əldə edilmiş məlumata əsasən, düşmənin xüsusi hazırlıq keçmiş terror qruplaşmaları dinç şəraitdə yaşayan insanlara qarşı təxribat törətmək üçün silah ambarlarına qanunsuz daşıma həyata keçirirlər. Xüsusi təyinatlılar nəqliyyat döyüş helikopterlərinin dəstəyi ilə terrorçuların gizləndikləri binaya basqın həyata keçirirlər. Ermənistanın 3-cü prezidenti Serj Sarkisyana qarşı xüsusilə külli miqdarda rüşvət alma ittihamı irəli sürülüb. Bu barədə Sputnik Armeniya ölkənin korrupsiyaya qarşı mübarizə komitəsinin mətbuat xidmətinə istinadən məlumat verib. Serj Sarkisyan barəsində başqa yerə getməmək haqqında intizam tədbiri seçilib. Sarkisyanın 2018-ci ildə iş adamı Silva Abramsumyandan rüşvət aldığı məlum olub. Alman xilas ediciləri Mərkəz Aralıq dənizində 107 miqrantı xilas edib. Miqrantlar kiçik taxta qayıqda batma təhlükəsi ilə üzləşiblər. Xilas edilənlər arasında yeni doğulmuş uşaq və qadınlar da var. Qeyd edək ki, son günlərdə Aralıq dənizində 482 miqrant xilas olunub. İspaniyada metallurgiya sayəsində çalışan işçilər tədillərinin 7-ci günü Kadis şəhərində barikadalar qurub. Nəticədə polislə etirazçılar arasında gərginlik yaşanıb. Qeyd edək ki, şəhərdə bu sahənin təxminən 30 min əməkdaşı maaşların artırılması və iş şəraitlərinin yaxşılaşdırılması tələbi ilə qeyri-müəyyən müddətdə tətilə başlayıblar. İsraildə tibb işçilərinin 5-11 yaş arası uşaqlarına COVID-19-a qarşı peyvənd vurulmasına başlanılıb. İsrail bu ilin yayında geniş miqyaslı booster doza kampaniyasını həyata keçirən ilk ölkə olub. Ekspertlər bildirir ki, İsrailin peyvənd səyləri koronavirusun yayılmasının qarşısını almağa kömək edib. Lakin buna baxmayaraq, koronavirusun uşaqlarda da daxil olmaqla peyvənd olunmayanlar arasında daha geniş yayıldığı məlum olub. İsrail hökuməti peyvənd olunmayanlara qarşı məhdudiyyətlər tətbiq etməklə bu prosesi tez bir zamanda bitirməyi hədəfləyir. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden birinci xanımının müşayiəti ilə hərbi qulluqçular və onların ailələri ilə dostluq bayramını qeyd etmək üçün Şimali Karolinaya gedib. Təxminən 250 hərbi qulluqçu və onların ailələri ilə görüşdə Biden bildirib ki, hərbçilərin çoxunun bayramı öz ailələri ilə keçirməyəcəyindən xəbərdardır. Bu, olduqca çətindir. Biden onu da vurğulayıb ki, hərbi qulluqçuların baş komandanı olmaqdan qürur duyur və təşəkkür etmək üçün onlarla bir yerdədir. Daha sonra prezident və xanımı masa arxasına keçərək əsgərlərə yemək veriblər. Almaniyanın Frankfurt şəhərində ən böyük milad bazarı təşkil olunub. Ölkədə COVID-19-la bağlı bəzi məhdudiyyətlərin olmasına baxmayaraq, milad bazarı öz möhtəşəmliyi ilə seçilib. Bazara gələnlərdən maska taxmaq tələb olunur. Maskanı yalnız yemək yiyərkən çıxarmaq olar. Digər hallarda bu tələbi pozanlar cərimə olunur. Qeyd edək ki, bu dəfəki bazar daha geniş ərazidə təşkil olunmaqla sıxlığın aradan qaldırılması hədəf götürülüb. Bazarda yalnız COVID-19-la bağlı peyvənd olunanlara iki xüsusi əraziyə daxil olmağa icazə verilib. Pandemiyaya görə bazarda rəsmi açılış, eləcə də musiqi proqramı təşkil olunmayacaq. Belə, bu saatda bu qədər, növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.